Termometrlər 31 dərəcəni göstərir. Belə qızmar havada insanlar dənizə can atırlar. Məhz bunu nəzərə alan Bakı Şəhər İcra Hakimiyyəti bir ay əvvəl çimərliklərin təmizlənməsi prosesinə başlayıb və artıq 6 çimərlikdə işləri yekunlaşıb. Sahil kənarı ərazilərdə ictimai çimərliklər mövsümə tam hazırdır deyə bilərik. Elə şıx çimərliyi də. Tullantılar, dalğaların sahilə atdığı müxtəlif əşyalar sahil kənarından yığışdırılıb. Hər yer tərtəmizdir. Yayın göydən od yağan, havanın adamı təndir kimi yandırdığı günlərdə dənizdən gözəl istirahət və sağlamlıq yeri tapmaq çətindir deyib, hamı bura axışıb. Mövsüm hələ başlamasa da. Mövsüm başlayıb, bizim üçün çoxdan başlayıb. Burada elə bir şərait yaradıb ki, elə bir ki, gəl bura heç evə getmə. Mən də təklif edirəm bütün azərbaycanlılara, gəlsinlər Lökbatan plyajında, istirahat eləsinlər. Çimərlik həm də uşaqların sevimli məkanıdır. Özünü suya verib rahatlıq tapan kim, qumla oynayan kim. Dənizdən çox xoşum gəldi, ona görə gəldim. Hava istəyirdi, ona görə gəldim çimməyə, həm də havamı dəyişim. Buranın pulsuz xidmət göstərməsi yerli sakinlər və qonaqların rəğbətini qazanıb. Bir istəkləri var, o da hamının çimərliyi təmiz saxlamasıdır. Son 3-4 gün olar başlamışıq gəlməyə, əladır, təmizdir, cəmat öz təmizliyini saxlasa gözəldir, yaxşıdır, istirahat eləməyə dəyər. Gəlirlər, dincəlirlər, axşam gedəndə ancaq zibilləri daşımırlar yerlərinə. Mümkün qədər hamdan xayiş edirəm ki, bütün zibilləri zibil qutuları açsınlar. Şıx çimərliyi ilə yanaşı 5 çimərlikdə də təmizlik, abadlıq işləri aparılıb. Eyni zamanda rəsmi çimərlik olmayan ərazilərdə rayon icra hakimiyyətləri kommunal xidmətlər tərəfindən nəzarətdə saxlanılır. İdeya İctimai Birliyinin təşəbbüsü ilə Bakı şəhər ərazisində 6 ictimai çimərlik hazırlanaraq şəhər sakinlərinin istifadəsinə təqdim edilmişdir. Bunlar Qaradağ rayonu Sahil qəsəbəsi, Səbail rayonu Şıx çimərliyi, Binəqədi rayonu, Novxanı, Coradil, Sabunçu rayonu, Birşağa çimərliyi və Xəzər rayonu Buzovna çimərliyi. Qeyd edək ki, çimərlik mövsümü rəsmi olaraq iyunun 15-də başlayır. Bu arada istirahətlə yanaşı, çalışaq, təmizliyi və təhlükəsizliyi də unutmayaq. Elmira Seyfəddin qızı İlham Abbasov, İTV Xəbər.